Hər halda hər birimizin az rast gəldiyi bir durum deyil bu ki. Görürük ki, bir pis bir ailədən çox ağıllı və yaxşı bir uşaq dünyaya gəlir. Yəni, valideynlərə baxırsan, görsən ki, fikirləşirsən ki, o cür ailədən necə ola bilər ki, belə bir uşaq meydana gəlsin. Və yaxud da tərsinə, çox gözəl bir ailədən avara, deyək ki, ağılsız, axmaq bir uşaq meydana gəlir. Bu nəyə görə verə olur? Bunun səbəblərini aşırılıq qaydasına görə izah edəcəm, hansı ki, sistem düşüncəsində bu mövcuddur. Məsələn, deyək ki, bir ailədə ata narkotik ailədəçilikdən əziyyət çəkirsə, onun doğulacaq övladı ya özü kimi narkotik ailədəçi olur, ya da tam onun tərs istiqamətində hərəkət edir. Elə bil ki, narkotik ailədəçiliyi bura tərəzi deyək, elə bil ki, tərəzinin bura mərkəzidir. Narkotik ailədəçilik də düz bu ucudadır. Övlad onu ya tarazlamalıdır, onunla necə deyirlər, eyni, onun tərs tərəfində olmalıdır. Ya da əksinə, onu tarazlaya bilmədiyindən neynəməlidir, keçməlidir onun yanına. Yəni, bu digər məsələlər üçün də keçərlidir. Və yaxud çox dindar bir qadındır, əxlaqlı bir qadındır, amma doğulduğu uşaq, doğulduğu qız sonradan artıq tamamilə onun tərs istiqamətində gedə bilir. Deyək ki, məsəl üçün, bozğunçuluqla məşğul ola bilir. Deyirsən ki, o cür anadan necə o cür uşaq doğulubdur. Burada, yəni, demək istədiyim nədir? Valideynlər aşırı tərəfdə olanda, aşırı əxlaqlı olanda, aşırı əxlaqsız olanda, aşırı qatı olanda, aşırı uşaqları boş buraxanda, aşırı ciddi olanda, aşırı, deyək ki, yelbeyin olanda, yəni hər bir şeyin aşırılığı. O zaman uşaq ya özləri kimi olur, ya da onun tam tərsi kimi tutum sərgiləyir. Yəni, bir növündən uşaq bunt eləyir. İndi nə etmək lazımdır? Valideyn ortalarda olmalıdır ki, uşaq onu doğru modelləyə bilsin. Bunu belə bir misalda izah edeyim. Deyək ki, əlimizdə bir quş var, onu saxlamaq istəyirik. Əgər quşu sıxsaq, ölər. Əlimizi tamamilə açsaq, onda da uçub gedər. Biz onu elə saxlamalıdır ki, nə ona əziyyət verək, amma eyni zamanda da qayğımızı əsirgəməyək və zamanı gəldikdə onu təbiətə verək. Bu şəkildə. Yəni, mən izah elədiklərimin də səbəbi bir sözlə, maksimallıqla, aşırı ucuna qədərdir. Bu qədər.